Ermənistanın keçmiş prezidenti Robert Köçəryan Qarabağda ədalətsiz sülhün yeni savaşa səbəb olacağını deyib. O, müharibənin Minsk qrupu yox, hökumətin uğursuzluğunun nəticəsi olduğunu söyləyib. Minsk qrupu hazırda lazımdır. O, Rusiyaya da lazımdır. Qarabağın statusu barədə danışıqların hansı istiqamətdə gedəcəyini demək çətindir. Dünya təcrübəsi göstərir ki, həddən artıq ədalətsiz sülh uzun müddət davam etmir deyə Köçəryan bildirib. Sfera.az xəbər verir ki, bununla bağlı politoloq Elxan Şahin oğlu deyib ki, Ermənistanın müharibədə məğlubiyyəti Robert Köçəryanın keçmiş şanlı tarixi üzərindən yüksək bir xətt çəkib və o bunu həzm edə bilmir. Köçəryan gəncliyindən 2020-ci ilin sentyabrın 27-sinə qədər nəyin uğrunda mübarizə aparmışdsa, Azərbaycan ordusu Erməni qatilinin bütün bu mübarizəsini sıfırladı. Köçəryan digər qatillərlə birgə Şuşa'nı, Laçını, Kəlbəcəri və Dağlıq Qarabağ ətrafındakı digər rayonlarımızı ona görə işğal etmişdi ki, təhlükəsizlik zolağı yaratsın və Dağlıq Qarabağın müstəqilliyinə nail olsun. Təhlükəsizlik zolağının ömrü 26 il sürdü və ortadan qaldırıldı. Müstəqillik xüyyası da puç oldu. Yəni Köçəryan nəyin uğrunda mübarizə aparmışdsa, savaşmışdsa qətliamlar törətmişdisə, hamısısa nanc ermənlər üçün nəticəsiz qaldı. Ermənlərin faciəsinə çevrildi. Ona görə də Köçəryan ermənləri yenidən mübarizəyə səslənməyə çalışır. Aydındır ki, Köçəryan "Mən gərək belə etməzdim, səhv etmişəm" açıqlamasını eşitməyəcəkdi. Politoloqun sözlərinə görə Robert Köçəryanın 10 noyabr bəyanatını Versal sülh müqaviləsi ilə müqayisəsi uğursuzdur. Bəli, Almaniya 1-ci Dünya Müharibəsinin nəticəsinə görə Versal sülh müqaviləsini imzalamağa məcbur idi və bu Almaniyada revanşist əhval-ruhiyyənin artması, faşistlərin hakimiyyətə gəlməsi, 2-ci Dünya Müharibəsinin başlaması ilə nəticələndi. Köçəryanın müqayisəsi ona görə başdan ayağa qüsurludur ki, Ermənistan Almaniyaya, Almaniya deyil, qonşu ölkənin əhalisi azalır. Azərbaycanın və Türkiyənin əhalisi artır. Ermənistan hansı insani və texniki potensialı ilə bizdən intiqam almağa çalışacaq? Köçəryanın Versalla bağlı parallellər aparması həm də o deməkdir ki, Ermənistanda da keçmişdə Almaniyada olduğu kimi faşistlər hakimiyyətə gəlib Azərbaycanə qarşı müharibəyə başlayacaq, qətliamlar törədəcək. Yenə də eyni sual gündəmə gəlir. Köçəryan Ermənistanda hakimiyyəti zəbt etsə belə hansı güclə Azərbaycanə qarşı savaşacaq? Elxan Şahinovlu vurğulayıb ki, indi 1990-cı illərdə elə Azərbaycan da tək deyil, Türkiyə ilə hərbi ittifaq qurulub. Biz azad etdiyimiz ərazilərimizi gözbəbəyimiz kimi qoruyacağıq. Türkiyədə torpaqların yenidən işğalına imkan verməyəcək. Buna baxmayaraq Ermənistanda indi və gələcəkdə Robert Köçəryan kimi lərin var olduğunu və var olacağını nəzərə alaraq Azərbaycan öz ordusunu daima gücləndirməli, modern hərbi texnika alınmalı və Türkiyə ilə Hərbi ittifaqa daha da gücləndirilməlidir. Yəni əlimiz hər zaman tətikdə olmalıdır.